Salam, mən Şəbnəm Sədiqova, cinsi terapist və psixoterapeutəm. Bugün sizinlə cinsi terapeutin kim olduğuna dair məlumatları paylaşacağım. Cinsi terapist və yaxud da seks terapeutləri sağlamlıq sektorunda işləyən professionallardır. Seksin emosional və psixoloji aspektlərindən əziyyət çəkən fərd və yaxud da cütlüklərə professional yardım edirlər. Seks zamanı bir çox fizioloji proses baş verir, məsələn, ereksiya ya da vaginal lubrikasiya kimi. Bunları həm də psixoloji aspektlərə də əlavə edək. Həmin bu proses zamanı fərd və yaxud da cütlüyün hər ikisi təşviş, depresiya, stresli hiss edirsə, bu həmin an seksual münasibəti də zərər vura bilir. Keçmiş travmalar, seksual zorakılıq, təcavüz hekayələr, şəxsin sekslə bağlı mənfi inanclarının olmağı, qorxularının olmağı cinsi disfunksiyalara da gətirib çıxarda bilir. Seks terapistləri pasientlərin bir çox cinsi sağlamlıq problemlərinin nöqtəsindən gəlməklərinə kömək edirlər. Məsələn, erektil disfunksiyalar, erkən boşalma, gec boşalma, performans təşvişi, orqazm çətinlikləri, seksual ünsiyyət çətinlikləri, münasibət problemləri, cütlüklər arasındakı yaşanan ağrılı cinsi əlaqə, vaginizm və s. kimi problemləri buna misal gətirmək olar. Daha ətraflı aşağıya link buraxacağım. Cinsi terapiyaya müraciət edən pasientlər hər cür problemlə gəlmiş ola bilərlər. Bu problemlərin backgroundu bəzən fərqli-fərqli ola bilir. Məsələn, erkən boşalmadan əziyyət çəkən bir kişinin romantik münasibətlərdən uzaq durmağa çalışmağı kimi və yaxud da cinsi inancları, qorxulu inancları olan bir qadının heç bir zaman öz seksual anatomiyası haqqında məlumat sahibi ola bilməməyi kimi bu sahədə dolğun, düzgün bir təhsil almamış olmağı misal ola bilər. Terapiya zamanı cütlük bir-biri ilə seksual fantaziyalarını paylaşmağı öyrənir. Seksual gözləntilərini, arzularını, istəklərini, xoşlamadığı şeyləri danışmağı öyrənirlər. Əgər hər hansı münasibət çətinlikləri varsa ki, bu onların seksual həyatına da mənfi təsir edir, məsələn, xəyanət ya da güvən problemləri, güvən azlığı kimi bunların nöqtəsindən də gəlməyi seks terapiyası zamanı öyrənə bilirlər.